Fövqəladə Hallar Nazirliyindəki xidmət otağında intim videolar çəkərək yaymaqda ittiham olunan polkovnik Zaur Mirzəyevə hökm oxunub. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmünə əsasən Mirzəyev 3 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, Zaur Mirzəyev ötən ilin avqustunda həbs edilib. O, cinayət məcəlləsinin şəxsi həyatın toxunulmazlığını pozma, pornoqrafik materialları və ya əşyaları qanunsuz yayma, vəzifə səlahiyyətlərini aşma maddələri ilə ittiham olunub. İttihama görə Zaur Mirzəyev xidməti kompüterinə xüsusi proqram vasitəsilə gizli kamera quraşdıraraq qadınlarla 2013-cü ildən başlamaqla 2019-cu ilin sonlarına dək iş otağında intim münasibətdə olarkən video və foto çəkilişlər aparıb. Hazırlanmış qanunsuz pornoqrafik materialların 2022-ci ilin avqust ayında internet şəbəkələrində yayılmasına səbəb olub. Zərər çəkmiş qismində Fövqəladə Hallar Nazirliyi və iki qadın tanınıb.